Parlament seçkilərinə artıq sayılı günlər qalıb. Deputatlığa namizədlər vətəndaşlarla görüşüb onların səsini almağa çalışır. Ancaq bəzən belə görüşlər mübahisələrlə nəticələnir. Hətta namizədlər ərazidən qovulurlar. Tərtər rayonunda sahib Alıyevin seçicilərlə keçirdiyi görüş isə mübahisə ilə yekunlaşıb. Sahib Alıyevin rəqibi Ziya Mahmudov onu sərt tənqid edib və bu illər ərzində bir dəfə də olsun seçicilərinin görüşünə gəlməməkdə ittiham edib. Bəlkə bir dəfə bizi yığmışsınız 10 il ərzində, bəlkə bir şəhid uşaqları, elə gərək biz filan kəs getdi, oxudu, yaxşı ilədi, Allah canını sağır, bizim də dədəmiz canını verdi. Siz müharibə vaxtı heç burada döyüşməmsiniz. Ha, oxumuşsunuz, təhsiliniz olub, lap yaxşı. Elminizlə də cihad eləməmsiniz. Bizə nə eləmsiniz? Bax, bu cəmaata hansı günü ağlamsınız? Ay cəmaat, sizə hansı gün ağlanılır? Hamının sosial problemi var. Var. Örüş torpaqları, burada gələn kətlərdən cəmaat var. Heç bir kəndin örüş torpağı yoxdur. Hamı burada bəlli-bəlli adamlar torpaqları basıb götürüb yedir. Kəndin hamısını göstəririz, cənab prezidentin əskəri yox idi. Üç oğlum var, bir özüm. Allah bizi vətən üçün şəhid eləməyə qismət eləsin. O daşdan baxmaq Allah mühafizə qismət eləsin. Amma sahib Aliyev bunun üçün bir çıxış eləmir. Bir şəhid oğlunun qayğısına qalmadı ki, ağciyər çatışmamazlığını, hava çatışmamazlığını. Onu eləmirdi, Yusif Oçsol edir, sənə dahil olur. Mənim qardaşım da yanlışdırsa, yanında da yalancı medalasanlardan baş əyir, ola da deyil, ha? Sulittin olsun, pənah olsun, mənim qohumumsa, yanlış ediksə, qanun qarşılacaq. Ay, mənim dədəm can verdi, ay. Dədəm can verib, dədənin qəhrəmanlığını tələb edir. Dədəm can verib, dədənin qəhrəmanlığını tələb edir. Kim dədəsin adı? Bir dəqiqə deyəm. Mən Mehradın adını. Rayonu dağdan demə. Onun atası. Onun atası demişəm. Dar sağ olsun. Atası Yusif Oçsun deyirəm. Əli Şəhid Veteranın sədri oldu. Onun atası. Ciyarın problemini. İnfarktın problemini. Şəkərin təzirin problemini. Ayıbdır onu demə. Tərtər rayonunun sabiq deputatı Sahib Aliyev rayonda mədəniyyət evində seçicilərlə görüşə ancaq bu görüş belə bir görüş idi ki, insanlar bura məcburi şəkildə toplaşmışdır, başqa bir niyyətə çağırılıb, sahib Aliyevi məcburi olaraq cəmaatı ona qulaq asmağa, səs verməyə dəvət edirlər. Xatırladım ki, sahib Aliyevin yanında əyləşən yoldaş Qaraqazı kənd tam orta məktəbinin direktoru Rəşad Qarayev Rəşad hal-hazırda müəllimləri ilə, məktəb üzvləri ilə, bizim problemlərimizlə məşğul olmayan Sahib Aliyevə cəmaatı səs verməyə dəvət edir və gördüyünüz kimi də mən orada Sahib Aliyevin gördüyü işlərlə bağlı cəmaata fikrimi sundum ki, nə edib sizlərə, hansı günahlıyıb Sahib Aliyev, cəmaatın bizə qarşı olan müsbət enerjisini, alqışlarını siz gördünüz. Burada heç kim Sahib Aliyevi istəmir. Şəxsən mən özüm seçilməsəm belə parlament seçkisində, yəni istəyərəm bir tərtəri seçilsin, bu vətənin qeydinə qalan bir oğlan seçilsin, qeyrəti, vicdanı olan insan seçilsin. Sahib Aliyev aprel döyüşlərində tərtərdə vətən xaini olaraq adı qoyulan insanlar oldu, vətən xaini damğası qoyulan insanlar oldu, sonra o insanlara bəraət verildi. Sahib Aliyev bununla bağlı heç bir fikir bildirmədi. Aprel döyüşləri vaxtı Live News xəbər kanalı Tərtərdə müsahibə götürüldü. Məndən müsahibə götürdülər həmin vaxtı. Bizim Nizad qardaşımız, şəhid Nizad qardaşımızın dəfnindən gəlirdi. Onu qeyd elədim və həmin Rus kanalı mənim danışığımı öz dillərində yanlış tərcümə edirdilər. Və bizim güc orqanlarımız, güc strukturlarımız həmin kanal işçilərini tutub ölkədən deportasiya elədilər. Bununla bağlı sahib Aliyev bir fikir bildirmədi. Mən Tərtərdə oluram, Tərtərə gedirəm. Sahib Aliyevi Bakıdan navigatorla buraxsan, Tərtərə zorla gələr. Bizim seçicilərimiz də bunu bilir ki, öncədən qeyd eləmişdilər bu sözü. Həqiqətən də elədir ki, sahib Aliyev Tərtərin yolunu düzgün tanımır. Ziya Mahmudov sahib Aliyevi debata dəvət etdiyini deyir. Əgər debata gələrsə və məni haqsız çıxararsa, onun əlini sıxıb ona səs verirəm deyib. Qeyd etmək istəyirəm ki, sahib Aliyevə bu günləri olan o çıxışımda mədəniyyət evində təklif etdim ki, açıq debat edək, qarşı-qarşıya oturaq orada müzakirə edək və sahib Aliyev ustalıqca bu
işdən yayındı, vaxtın az olduğunu bildirdi, sonraya saxlayaq dedi. Qeyd eləmək istəyirəm ki, yenə də səslənirəm. Mənlə və digər tərtərdə olan seçicilərlə Sahib Aliyev əgər özünə güvənirsə, oturaq qarşı-qarşıya debata. Əgər yanlış biz isə, şəxsən mən Sahib Aliyevin əllərini sıxacam və ona gedib səs verəcəyimi bildirəcəm ki, ona səs verirəm. Amma bu belə deyil. Bizə məlumdur ki, Sahib Aliyev Cəmilli kəndinə də gedib, o kətdən qovulubdur sakinlər tərəfdən və digər kətlərdə də bütün cəmaatın buna qarşı aqressiyası bizə məlumdur. Hətta kətlərə icra hakimiyyətinin tapşırığı ilə nümayəndələrlə bir yerdə getsə də, icra nümayəndələri ilə bir yerdə getsə də, yenə də Sahib Aliyev bu kətlərdən qovulubdur. Rayonun icra başçısı Müstəqim Məmmədovun haqqında çəkib paylaşdığım video ilə bağlı Sahib Aliyev bir fikir bildirməyib. Bizim bir dostumuz vardı, şəhid evladı idi, özü də hərbidə o xəstəlik tapmışdı, ağciyardan ağciyar xəstəliyindən əziyyət çəkirdi, hava çatışmamazlığından dünyasını dəyişdi. Heydər Əliyev fondu onun evini tikilməyinə köməklik göstərdi, ancaq Sahib Aliyev yenə də bir şey etmədi, bununla bağlı bir fikir bildirmədi. Hətta o atası şəhid olan, özü də hərbidə bu xəstəliyi tapmış olan bu uşağın dəfninə belə gəlmədi. Sahib Aliyev bizə hansı günü ağlayıbdı? 10 il mən bu günlərim deputatlığa namizədliyimi vermişəm. Mənim deputatlığa namizədliyimi verməyimin səbəbkarı da Sahib Aliyevdir. 10 il artıq bura yığıldıq ki, Sahib Aliyev bizə heç bir şey eləmədi. Mənə deyirlər ki, mən belə deyək də, Sahib Aliyev təhsildir. Xatırladım ki, biz Elmlər Akademiyasına yığışmamışıq. Biz xalqın səsini parlamentdə qaldıracaq insan axtarırıq. Bizim qaydımıza, qeydimizə qalacaq insan axtarırıq. Dövlət başçısından da xahiş edirəm ki, bunu görsün. Bilsin ki, Sahib Aliyev burada onun siyasətinə xərər gətirən insandır.